ABŞ Dövlət Departamenti vətəndaşlarını Ermənistana səfər etməməyə çağırıb. Bu barədə məlumat ABŞ Dövlət Departamentinin saytında yayılıb. Bildirilib ki, Ermənistanda koronavirusa yoluxma riski çox böyükdür. Departament bu ölkədə pandemiyaya yoluxma təhlükəsinin 3-cü səviyyəyə qalxdığını qeyd edib. Davamlı ateşin açılması və artilleriya sistemindən, eləcə də mina və minatanlardan istifadə edilməsi hər il insan ölümü və yaralanması ilə nəticələnir. Ermənistanla Azərbaycan arasındakı beynəlxalq sərhəddə təmas xəttinə yaxınlaşmaqdan çəkinin. Amerika Birləşmiş Ştatları hakimiyyəti gediş qadağan olunduğu üçün Qarabağdakı vətəndaşlarına təcili yardım edə bilməyəcək, Dövlət Departamenti bildirib.